Hər kəsə salam, sabahınız xeyir olsun. Bugün sizə açılış elədim saat, çox tez saatdır, haradasa 6 işləyir. Hava da, mən hiss edirsiniz, biraz qaranlıqdır. İstəyirik dənizə gedək, gün doğumunu izləyək. Ümumiyyətlə, yəni dəniz kənarında hava yoxdur. Hava sərin olduğuna görə belə bir t-shirt geyindim. Günəş kremimi çəkmişəm, dodaq naməndi çəkmişəm. Ertunç biraz yuxuluydu, qucağımıza götürüyor onun günəş kremini, maşında ya da orada çəkəcəyik. Belə, çanta yığmışam, yüngül var, indi sizə onu göstərim. Artıq olur. Bu da mənim çantamdır, yığmışam ki, hazır qalsın, indi çıxanda götürəcəyik. Heç yer açıq olmadığına görə özümüz stolların birində oturacaq, amma pendir, yağ, istitəndə çörək yoldan alacaq, xiyar, pomidor, belə şeylər. Götürmüşəm, hazır qoymuşam bunun içərisində. Belə götürək biz yola düşək. Gəlmişik artıq evdəyik. Burada böyürtkən və marina görürsünüz. Qaynanam gilin binalarının aşağısına gətirib satırlarmış. Tapşırmışdım ki, özlərini alanda mütləq mənim üçün də alsın. Çünki mən quşa qoyacam. Bu belə təmizlənməmiş şəkildədir. Marinanın görürsünüz, çox su təmizlənib. 1-2 dənə içində var. Belə bu 1 kilodur. Səhv eləməmsə, bu da 2 kilo. Biraz yiyəcəyik hərəsindən. Qalanını da düşünürəm ki, 2 paket atım buzluğa. Əsas yəni buzluğa görə almışam. Yəni, mürəbbə falan belə şeylər eləmirəm. Çünki böyürtkə mürəbbəsi heç bizdə yiyilmir. Belə. Malinaya da heyfim gəlir ki, bunun hamısını nəsə eləyim. Birazını buzluğa atacam, qalanını da yiyəcəyik. Çünki çox xeyirlidir, çox faydalı meyvədir. Gilə meyvədir, belə deyək. Bir də bazarstora girmişdim. Belə 1 manata qoymuşdular çox şeyi. Papinin bu sulu sahibləri 72 dənədir içində. Mən daha çox jurnal stolun falan sütün siləndə istifadə edirəm və yaxud harasa tozlanıbsa tez əlimə atanda bundan götürüb həmin yeri silirəm. Yəni, çox istifadə edirəm mən bunu və yaxud güzgü üzlərini silirəm. Belə, almalıydım yəni, bitmişdi məndə. Gördüm, 1 manata da bir dənə belə papinin aldım. Bir də Berqanın belə paket çayı, 24 dənədir içində. Bunu da niyə almışam? Bu da 1 manat idi. Mən alıram həmişə, yəni bazarlıqımızda. 3 aydan, 4 aydan bir alıram. Niyə? Ani vaxtlar olur ki, çay dəmləməyə vaxt olmur. Tələsik zamanlarda ya yoldaşım çay istəyir və yaxud nəsə, yəni ehtiyac yarananda bundan istifadə edirəm. Ona görə də, yəni test istifadə eləmədiyimə görə 3-4 aydan bir alırıq. İndi artıq bitmişdi, yəni bu bazarlıqda almalıydıq. Görmüşkən aldım bu ikisini bazarstordan. Yəni, 2 manat verib aldım, bir hərəsi 1 manat. Başqa şeylər də var idi, qablar da qoymuşdular, piçeniyələr falan var idi, nə bilim, soklar var idi, çox şey var idi. Yəni, 1 manat, 3 manat, 2 manat stentləri var idi, belə. İndi gedirəm bunları təmizləyim, yuyum. Daha doğrusu təmizdirlər, sadəcə yuyum,
ve paketlere doldururum, koyun buzluğa. Bir karnını görürsünüz. Bir de evvelde onu istifade edirdim ama bu neydi? Almalı, bit burnulu. Böyle. Bu da adi, sade çaydı. Ben onu çaşıb elə almışdım. Yani meyveli falan istifadə edemirəm. Çünkü yoldaşımın da hiç hoşu gəlmir. Qara çay belə çok ətirli olanda. Çaşıb elə almışdım. Bir tərçi qutardı. Böyle. Yani hem şey içmirik. Yine de dediğim gibi təcili zamanlarda. Şöyle böyle koyayım. Lazım olur. İstifadə edirik. Böyle. De. Gördüğünüz gibi koydum hamısını, sonucunu da koyayım. Bu arkadakileri tabağa koyayım görək. Yeşil çayım da bitib, çaylarım daha doğrusu paket çayım. Çoxdan da almadım çünkü burada biz ki elə bunlar da yeşil çaydı. Ona göre paket çay hər iki bir müddət almıram. Bitəndə inşallah alacağım onu da. Hazır elədim. 3 dənə belə paketdə böyürtkən elədim. 2 eləmişdim. Gördüm bir xeyli qalıb böyürtkən. Fikirləşdim ki ondan sabaha dondurma yiyərəm. Həm yiyərik, həm keks eləyəcəm. Ama yenə də gördüm artıq qalır. Ona göre 3 elədim. Belə haqqınlamışam bunları. Halde belə sok üçün tırbıçqalarına. Ve malina 1 kilo olduğuna göre belə ancak bir paket elədim. Çoxsunu elə dedim yiyərik sabah. Çünkü her fəsildə olan bir kilo meyvə deyil. Belə hiç keçən il mən qoymamışdım malina, yani buzluğa buyuram. Bu arada bu kiretli poşet olanlara qoyuram. Düzdür, buzluq üçün paketler var. Adi pingvin salafanlar ki var, o cürdür. Yani böyle ağzı zamoklu deyil. Bunlar yani yaxşıdır. Onları almaqdansa elə adi evde olan salafanlara qoysanız, yani həmin şeydir. Yani boş-boşuna pul verməyə dəyməz. Günlər üçün belə bir gübrələr, darlanlar almışam. Deməli bu bütün dekoratif güllərə gedir. Üstündə də gördüyünüz kimi bəzilərinin şəkli var. Ama bir Instagram səhifəsini almışam və həmin xanım bildirdi ki, yarpaqlı olan bütün dekoratif güllərə eləmək olar. Haradasa 5 milli bir çay qaşığıdır. Bir çay qaşığını arxasına da baxın, qeyd olunub. Bir çay qaşığını 2 litr suya qarışdırıb hərəsinə haradasa 400 mg vermək olar torpağa. Və bu da kaktus üçündür. Bu belə maye şəklindədir. Bunu da indi miqdarına baxacağım. Yarpaqlı olan kaktusların yarpağını püskürtmək olar. Digərlərinin də adi tikanlı olanların da torpağına. Amma kaktus deyəndə yəni sırf kaktusa aid deyil, sukulent olanlara deyəsən aiddir. Dekabris falan hamısı bura aiddir. Bir də belə bir dərmandır bu cücülər üçün. Profilaktik olarak istifadə eləməyə. Belə, indi hələ istəyirəm ki bunu eləyim istifadə. Bir də bu kaktus üçün olanı, digər cücülər üçün olanı hələ, yəni hamısını qatmayayım bir-birinə. Dərmanımı tam qarışdırandan sonra belə bir plastik stəkandan istifadə edəcəm ölçü olaraq. Böyük güllərimə bir stəkan tökəcəm və bu arada güllərin dibi də yaşıl olmalıdır. Öncədən sulamışdım. Kiçiklərə də yarım stəkan tökəcəm çünki yeni əkmişəm bu güllərin bəzilərini. Belə rəngli biberlerim var. İstəyirəm bunları qış üçün doğrayım. Buzluğa qoyum. Qışda soyuq salata yeyəndə və yaxud mən xoşlayıram rəngli biberleri biraz qovurub üstünə yumurta vururam. Səhər yemək kimi çox tatlı olur. Və yaxud pizzaya istifadə edirəm.
Belə, əslində bunlar bir qabın içərisində belə yaşıl, sarı, qırmızı satılır, amma çox baha qoyulur. Ondansa mən belə yaşılı onsuz da ki ucuzdur, ayrı-ayrı almağı, qırmızı da ucuzdur, bunu da ayrı-ayrı alıb, bir tək sarını, sarı baha olur. Belə alıb bu şəkildə eləməyə daha çox üstünlük verirəm. Keçən yayda belə eləmişdim. İndi bunları bir qabda yuyacağım, sonra doğrayıb paketləri dolduracağım. Elədim. Belə rəngli biberlər 2 paket oldu. Gördüyünüz kimi vakumlamışam. Meyvə şirələri üçün olan türbüçkalar var. Onlarla eləmişəm. Bloqlarımın bir ikisində hətta görmüşsünüz məncə siz onu. Ona görə təkrar çəkmək istəmədim ki, eynilik olmasın. Bir də qırmızı biberlər də belə bu şəkildə elədim. Belə biraz iri-iri bunu doğrayıram ki, sobada, məsələn, toyuq, kartof falan eləyəndə qışda yanına bunu qoyuram. Həm çox qəşən görsənir, həm də dadı da əla olur sobada biber qızartmasının. Adət havada da mən qızardıram düzü. Belə, indi bunların ikisində daha doğrusu içində qoyacağım buzluğa bu rəngli biberlərimdəki apşı qəşən görsənir rəngi verək. Bu vakumlamaq da nə üçün lazımdır? Az yer tutur və belə deyə də paket sıx şəkildə durur. Baxın, belə yəni, başa düşdünüz nə demək istəyirəm, ora-bura axmır da, yəni rahat durur, səliqəli şəkildə yerləşdirirəm buzluğa. Belə. Deməli, qızlar, burada bir iki sifahişim var, istəyirəm onları sizə göstərim. Neçə gündür mənim əlimə gəlib çatmırdı, yaxın bir adam var, o götürmüşdü, sağ olsun, özüm götürə bilmədim deyə. İndi gələrkən yoldaşım gətirdi. Wet n Wild'dan belə bir səhifəni təqiq edirəm, hardan əldə eləmişəm. İstəsə siz də girib baxa bilərsiniz. Əvvəlcədən qeyd edeyim ki, qiymətlər çox münasibdir. Yəni, heç bir səhifədə mən bu qədər münasib qiymət görməmişəm. Wet n Wild'dan bu kanseleri sifariş eləmişdim. Deməli, məndə olan rəngi... Bir dəqiqə... rəngi bilmirəm hardadır. Nəysə, baxıb aşağıya yazı olaraq qeyd edirəm. Yəni, mənə Əsmə xanımlara uyğun bir rəngdir. Özünüzdə görürsünüz, biraz tünddür. Sonra Birlis markasından belə bir mat dodaq boyası, belə tünd qəhvə rəng istəyirəm. Daha doğrusu, biraz kirəmit rənginə çalır. Belə deyilənə görə çox yaxşı belə deyə teksturası var. Yəni, çox tərif edirlər. İnşallah mən də beğenirəm və sağ olsun sifariş etdiyim yəni səhifədən rəfiqə minnətdaram buradan da sənə. Yəqin ki, videomu izləyərsən, bilmirəm. Belə bir eyeliner qoyub mənim üçün. Çox sağ olsun. Bunu açıb istifadə edib. Bu da Birlis markasıdır. Bir dəqiqə görürsünüz yəqin ki. Ümumiyyətlə, belə karanda formada olan eyelinerlar daha çox bəyənirəm. Nəinki gel formada olan. Çünki çox asanlıqdır bunlar. Belə. Bunu da mənə hədiyə olaraq qoyub. Bir daha təşəkkürlər. Hər üçünü istifadə elədikcə inşallah Instagram səhifəmdə fikirlərimi bölüşəcəm. Belə. İstədim bunları da sizə göstərim. Bir daha deyirəm, çox münasib qiymətədir. Hər şey. Yəni o səhifədə mütləq baş çəkin. Mən hazırlaşdım yüngülvari. Belə nəsə tünd makyaj eləmək istədim bugün. Əslində, çox elə tünd deyil, sadə tünd hesab eləmək olar. Artıq restoranlar açılıb, təbii ki, şərtlərə əməl eləmək şərti ilə. İnşallah ki, indi çıxırıq evdən, gedək görək harada otura bilirik, maraqlı harada vaxt keçirə bilirik. Belə, sizi də özümdən aparım.
bir günün daha sonuna geldi. Artık bütün işlerimi bitirmişim. Benim istirahat saatimdi. Düzdür, yine de tam dincelme sayılmaz. Telefonun elimde bazı işleri göreceğim. Çoxunu bu saatte saxlarım ki, rahat eləyə bilim. Yani Ertuğrul yanında çox telefonla məşğul olmuyor. Üzümdə də maska var. Və maskadan sonra bəzi xanımlar soruşanlar olmuşdu ki, üzünüzə, göz ətrafınıza nə istifadə edirsiniz nəmləndici olaraq. Ona görə istəyirəm bugün göstərim. Yəni, fərqli-fərqli məhsullar olur. Sırf bir məhsul istifadə eləmirəm. Məsələn, bugün The Ordinary'nin göz ətrafı serumunu istifadə edəcəm. Yaxşı məhsuldur. Yəni, adi göz ətrafı nəmləndicilərindən belə deyək, bir qat daha yaxşıdır nəmləndirməsi filan, amma göz ətrafı kölgələrə hər hansı bir təsirini azaltma filan belə şeylər düzü görməmişəm. Üzüm üçün isə nəmləndirici olaraq Oriflame-in bu gecə kremini istifadə edirəm. Yaxşıdır, nəmləndirməsini bəyənirəm və ən əsas mən üz nəmləndiricilərində, yəni gecə üçün nəzərdə tutulmuş üz nəmləndiricilərində nəyə fikir verirəm? Səhər duranda o yapışqanlıq hissi olmasın üzdə, o da bu kremdə yoxdur. Normal kremdir, bunun göz ətrafı üçün olan nəmləndiricisi də var məndə. Yəni, bu seriyanı bəyənirəm düzü və içərisi nəlidir? Bu nə gülüdsə ondan ibarət içərisində. Belə qızlar, maskadan sonra üz üçün istifadə elədiyim nəmləndicilər bugün yəni istifadə elədiyim bunlar idi. İstədim sizə göstərim, çünki soruşanlar olmuşdu. Bu arada arxadan MasterChef-in səsi gəlir, yoldaşım ona baxır, yəqin ki, sizi narahat eləməz. İstəyirəm aldıqlarımı göstərmişsə, çox bir şey almamışam, amma maraqlı və uyğun qiymətli şeylər almışam. Deməli, ilk olaraq Starbucks-ın belə bir karapkada içərisində qaşığı da var. Fincanı, kofe üçün fincanı. Bunu yoldaşım özüm üçün almışam. Düzdür, kofe çox içən biri deyil, amma arada tökədimiş mənə eşlik eləyər. Bunu əsas düşünürəm ki, hədiyəlik çox yaxşı olar. Bilməm, Starbucks-ın belə emblemi falan var, amma yəqin ki, çatmadı. Çünki 3 manat 90 qəpik almışam, yəni 4 manat belə deyək. Çox xoşum gəldi, sevərək aldım bunu. Belə. Sonra qızlar, belə bir, bu aralar ümumiyyətlə fincan çox alıram. Fincanlara nəsə dəhşət marağım artıb. Belə bir flamingolu fincan almışam, bunu tək almışam, özüm üçün çox xoşum gəldi. Flamingo xəstəsi deyiləm, məsələn, çox adam var ki, hədsiz dərəcədə xoşdur flamingoları və flamingolu əşyaları. Amma bunu sadəcə bəyəndim deyə aldım, yəni flamingo üçün o qədər də ürəyim getmir. Belə, bu da səhv eləməmsə 1 manat 50 qəpik idi səhv eləməmsə, yəni 2 manatdan baha deyildi, ya da 1 manat 60 qəpik falan belə olar. Bir də 2 dənə belə bu el arasında daş stəkan deyirlər buna deyəsən. Bu stəkan nə analarımızın, nənələrimizin cehizliyində olan stəkanlardır. Bunlar dözümlüdür, biz həyətdə samovar çayı falan içirik, ona görə həm düşündüm istifadə edəyərik, həm aldıqlarım bunlardan ibarət idi qızlar. Dediyim kimi çox bir şey almamışam, amma uyğun qiymətli və maraqlı şeylər almışam. Yəni nə lazım idisə onları aldım. İhtiyac olmayan şeylər çalışdım, almayım. Fincan istəyirdim, alın. Həm də belə cüt kofe fincanımız yox idi düzü. Bunu ən çox bəyəndiyim bu oldu içərində. Belə bir vlogu daha burada sonlandırıram. İnşallah bəyəndiyiniz bir vlog olmuş olar, sona qədər izləmiş olarsınız. İzləyən hər kəsə təşəkkürümü bildirirəm. Əgər bəyənsəz, like etməyi və kanalıma abunə deyilsinizsə, abunə olmağı unutmayın. Hələlik!